Salam YouTube, Qrafon onlayndır. Bizə dəstək olmaq üçün videoları bəyənmək, kanalımıza abunə olmaq, bildirişi aktiv etmək və videoları paylaşmaq kifayətdir. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. Bizim hal-hazırda aktiv uduş kampanyamız var. Hələ də qeydiyyatdan keçməyiniz üçün vaxt var. Şərtlərimiz çox asandır. Full Enerji və Qrafon YouTube kanallarına abunə olmaq və giveaway videosu altında Full iç, full yaşa sözlərlə başlayan komment yazmaq. Vəssalam. Hamınıza uğurlar. Bizim informasiya partnyorumuz olan birarada.az saytı haqqında xəbər verin. Birarada.az portalı tibbi sayt olmaqla yanaşı böyükdən kiçiyə, çoxlarını maraqlandıran bir çox sahələrdən sizi xəbərdar edəcək. Getdik. Bugün insanların çiplənməsindən danışacağım. Düşünməyin ki, mən nəyisə təkrarlamaq fikrim var. Əsla. Əvvəlki insanların çiplənməsi videosundan fərqli olaraq dünyada artıq çip gəzdirən insanlardan söhbət gedəcək. Dünyanın sonunu tükünənlər. Sonumuzun çiplənmiş bir insan sürüsü olması şübhəsizdir. Xahiş edirəm, mənim sözlərimi təhqir kimi qəbul etməyin. Lakin belə çiplənmə 20-ci əsrin 90-cı illərinə kimi malqara sürüsündə istifadə olunurdu. Yox, bu bizim düşündüyümüz elektron çiplərdən söhbət getmir. Rus dilində birka, bizim dilimizdə elə birka kimi qalan çiplərdən söhbət gedir. Kolxozların hərəsinin öz möhür və ya nömrəsi ilə olan plastik birkalar var idi ki, bunları da hər kolxoz öz malqarasını tanınması üçün istifadə edirdi. İndi isə insanlar artıq bununla da insanların toplum idarə olunması, hər hansı bir haqsızlığın əksinə çıxmaq istəyi tamamilə məhv edilir. Buna elektron quldarlıq deyək. Beləliklə də yeni tarixi quruluş, yəni ibtidai icma, quldarlıq, kapitalizm, sosializm və indiki elektron quldarlıq. Zənnimcə bunu biz özümüz istədik. Bir ətrafınıza baxın, baxdınız, nə görürsünüz? Mən deyim, başını telefona soxmuş insanlar. Cavanı, yeniyetməsi, uşağı və hətta yaşlıları belə telefondan fikrini ayırmır. Anlayıram, texnoloji inkişaf filan. Amma artıq adi insanların real həyatda olan dostlarından çox virtual dostları üstünlük təşkil edir. Bəziləri, ay bugün bu yeməyi yedim. Bəziləri, baxın görün hansı paltar aldım. Bəziləri isə paltarsız belə əynindəki paltarının ona yaraşıb yaraşmamağını soruşur. Bir sözlə, biz özümüz deyirik ki, araq verli, gəl məni qul elə. Nəysə, bu giriş biraz deyəsən sizi yordu. Artıq dünyada ilk bu çipləri test edən, bu çiplərin onların beyninin bir hissəsinə çevrilən 5000-dən çox insan var. Bu insanlar özlərini biohacker adlandırırlar. Yaxşı, bu insanların çiplənməsi kimlərə lazımdır? Bu sualın cavabını videonun axırında biləcəyik. Başlayaq güya biohackerlərdən. Onların sözlərinə görə bu çiplər onların rahatlıqları üçündür. Yəni bank kartları, ağıllı ev, ağıllı evin kilidlərini, kompüterin kodlarını, şəxsiyyətini təsdiq edən sənədin, sosial sığorta kartlarının bütün məlumatları 2-3 sm olan bioçiplərdə qeyd olunur. Daha qapı açanda, mağazalarda ödəniş edəndə yekə plastik kartları çıxartmaq yox, sadəcə əlin baş və şəhadət barmaqları arasında olan yeri ödəmə terminallarından yaxınlaşdırılır və ödəniş həyata keçirilir. Onların özlərinin dedikləri kimi desək, belə insanlar progressiv elektron dünyanın yeni insanlarıdır. Deyirlər ki, marketə getdikdə, bankomatda istifadə etdikdə, hətta avtomobilinin qapısını açmaq üçün daha ağır açarlardan, plastik kartlardan və hətta kompüter parollarının yadda saxlamasına ehtiyac yoxdur. Bu cəhətdən tənbəl insanların lap arzu etdikləri bu çiplər digər tərəfdən insanların gələcəyinin tam qaranlıq olmasını xəbər verir. Biz indi gözlə görə biləcəyimiz çiplərin istifadəsindən şahid oluruq. Lakin IBM şirkətinin 7-5 nanometrlik tam funksional çiplərindən sizə məlumat vermişik. Bu çiplərin ölçülərinin qırmızı qan hüceyrələrindən 1000 dəfə kiçik olduğunu düşünsək, deməli çiplər adi vaksin preparatlarının tərkibində ola bilər və bunu adi gözlə görmək qeyri-mümkündür. Hətta adi mikroskoplar bu çiplərin görünməsi üçün bəs etmir. Çiplənmənin müsbət tərəfindən dedik, bəs mənfi tərəfləri isə insanların total izlənməsi. Bilirəm, bəziləri bunun artıq mobil telefonlar vasitəsilə indi də baş verdiyini deyəcəkdir. Bəli, düz düşünürsünüz. Lakin bu nanoçiplər vasitəsilə nəinki sənin harda olmanı, nə danışmağını biləcəklər. Hətta bəzi elm adamlarının araşdırmalarından o da məlum olub ki, 5G vasitəsilə istənilən illüziyanın sizin beyninizin məhsulları kimi təqdim edəcəklər. Göydə din insanları öz peyğəmbərlərinin onlara göstəriş vermələrini görəcəklər.
olmayan bir 5C elementinin real olmasını sizə aşılayacaqlar. Bunlardan başqa isə artıq insanlar demokratiya, insan azadlıqları kimi məhfumları tam itirəcəklər. Sizin DNT-ninizin üzünün soyulması ilə nəticələnən bu çiplənmə sizin immunitetinizin uzaqdan söndürülüb yandırılması da mümkün olacaq və ya hansısa məlumatlar vasitəsilə istənilən insanda xərçəng, ürək çatışmamazlığı və digər xəstəliklərin baş qaldırılmasını da həyata keçirmək olar. Bəli, ilk olaraq hər kəs bu çiplənməni istəyəcək. Çünki aeroportlarda bilet almaq, mağazalarda ərzaq və ya bank xidmətlərindən istifadədə bu çiplər labid olacaq. Amma daha sonralar hansısa narazılıqların baş qaldırılması və sadə bir düymə vasitəsilə minlərlə insanın məhvi cəmiyyətin qorxusuna səbəb olacaq. Əvvəl çiplənmədən sevinənlər, sonra nəzbət keçdim sözləri ilə peşman olacaq. Bu çiplərin qoyulmasında insanlara nağıllar danışılacaq ki, bu çiplər istənilən xəstəliyin tez aşkar və müalicə olunmasına yönəlib. Bunu elə edəcəklər ki, insanların çox faizi buna inanacaq. Amma inanmayanlar da olacaq. İnanmayanlar inananların qınaq obyekti olacaq. Hətta inanmayanların da cəmiyyətdən tədrici də ortaya çıxan problemlərdən biri olacaq. Lakin ilk vaxtlar çiplənənlər fərqlə mən çiplənmişəm deyərək fəxr edəcək. Hətta üzərində mənim bədənimdə çipim var sözləri ilə şortiklər geyib gəzəcəklər. Amma sonralar elektron progresiv dünyanın qulları olacaqlarını anlayanda isə bu gec olacaq. Rockefeller, Rothschild bunlara demokratik insan cəmiyyətindən çox sürü halında olan qullar lazımdır. İnsanların elektron qullara çevrilməsi uzun illərin planlaşdırılmış məqsədidir. Və deyəsən bu məqsədin reallaşmasına çox az vaxt qalıb. Ola bilər bu videoda siz hansısa fantastik filmin ssenarisini oxumuş kimi oldunuz. Ola bilər. Bu bəlkə də fərziyyədir. Bəlkə də bunun reallaşması nonsensdir. Bəlkə də. Buna kiminsə inanıb inanmaması mənim məqsədim deyil. İnsan azaddır. İnanıb inanmamaq, kör-körənə inanmaq və ya analiz edərək nəticə əldə etmək isə sizə aiddir. Dünyada baş verənlərin insan cəmiyyətinin analiz etmədən inanmasını nəzərə alsaq, bu informasiyanın necə maraqlı olması nəticəsini əldə etmiş oldum. Zənnimcə, siz də maraqlı informasiya okeanında bir neçə dəqiqəlik tufansız üzə bildiniz. Əgər elədirsə kanalımıza abunə olun, bildirişi aktiv edin ki, daha maraqlı informasiyanı qaçırmayasınız. Bizim Facebook, Instagram səhifələrimizə və Telegram kanalımıza abunə olmağı unutmayın. Bizim hal-hazırda aktiv uduş kampanyamız var. Hələ də qeydiyyatdan keçməyiniz üçün vaxt var. Şərtlər çox asandır. Full Enerji və Qrafon YouTube kanallarına abunə olmaq və giveaway videosunun altında full iç, full yaşa sözləri ilə başlayan komment yazmaq. Vəssalam. Hamınıza uğurlar. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmıram.